در مورد پیسی، برس، آلا، همون بله آیر آدلا، ویتیلیگو مختلف و آدلا مختلف داریم. آدلا رو وارده بیدارن اساس نکته او دا بوده چه چوخ تز مراده لحسن نش نقد تز در تز مراده اونسا biz diğer tip sünnette biz diğer müstehcem olmamış. Kabul lazım ki hastalık, merzlik müstehcem ola. Murad edilse tez, tez ter derman ola. Yani emelli başa kök salmayınca. Bəli. Onda çok tez de, derman, muhalicası çok rahat yani derman. Buyurursunuz ki o ilk lekeler ki görüldü deride müracaat eləsin. Bir xüsus bu moriddə, bir xüsus bu xəstəlikdə. Əlbəttə, məsələn, ayrısında şahit, məsələn, psoriyazisdə bir miqdar bundan behtərdir. Yani, müzmin olandan sonra da yine dermanı olur. Elbette bunda da onlar ki müzmin olurlar. Sen bu tür der ki derman olmuyor. Bir miktar dermanı zaman aparar. Çok ter zaman aparar. Ve onlar için deyirten bu hastalığına müvazih edilir ve fikir edilir ki müalicə olmaz falan. Hətmən müraciə eləsinler o həkimlərin yanına. Hala öz şəhərlərində hər kəs ki hətmən iqdam eləsinler. Vəli xob mən 2-3 tane nöqtə ərz edirəm. Çünkü qəbləndə demişəm dəri xəstəliklərində iki nə təkrar edirəm. Mühüm tər məsələ ki daxili, məsələ daxili həll ola. Quvarış həll ola. Gərək quvarış yəni məsələsi. Yəni həzm sistemində problem olmuyor. Gərək o pərhizat ki verilir dəqiq riayət olunur. Bir xüsus bu Allahda bu bərəs xəstəliğində pərhizlər çox mühümdür. Mən keçən dəfələrdə ərz eləmişəm. Qəliz qəzalar. Bəli. Biz bəlğəmcə qəzalar. Məsələn, bəlğəmcə qəzalar nə mənadır? Makaronudur, lazaniyadır, olviyadır. Bəd. Ya qəliz qəzalar məsələn, kəllə paçadır, həlimdir, əvvay halvalar ya tərəhlərdir, inəyətdir, qusaləətidir. Bunlar qəliz qəzalar. Qarçıdır ki, təəssüfən. Göbələk. İndi deyil, çün bir xatı qəzayətin çoxluğu, çün çox müğəzzi bir zatdır. Bəli, buyurmuşdur ki, çox. Məsələn, mərdum çox istəyir ki, istifadə eləsin. Zəngin bir qıda maddəsi. Fikirlər ki, çox faydalıdır. Əlbəttə, düzdür, vaqən qəzayəti var. Vəli, xob, onun həzmi də çətindir. Həzmi çox çətindir. Bu bədəndə qəziyyə təbdil olmağı çox çətindir. Məcərin ki, fərd cavan olaq, çox vərzişkar əfrad olaq. Bunlar da eləyə bilirlər. Bəli. Ya sən xurmadır. Xurma çox yaxdı bir zatdır. Vəli, xob, qəliz bir zatdır. Bu mərizlərdə həm psoriyazisdə, həm bərəsin xoşluğunda. Bulan, ya kollən, olan ki, dərin xoşluqlar var. Sən hansısı? Yaxsı ki, bəzi, məsələn, xurmadan, qarçıdan. Bunlar ki, ərz elədim. Göbələkdən, göbələkdən pərhiz eləsinlər. Və ondan sonra adı ki, biz var idi dərmanı bulur, müalicələ oluruq. Və əlbəttə özünün PT-də müalicəsi var idi. Vəli, xob, qabili dərman və qabili müalicədir. Amma hətta bunlar ki, ərz elədim, bunlar rəayət eləsələr, elə, hətta bunların rəayəti ilə pişrəftini də qabağa alınır. Yəni, çoxlu mərizlərimiz çox var dərəcədə. Ki, bunlar rəayət eləyiblər, hətta bedunə də var, qabağa alınır. Nəinki dərman olar qabaqda. Ondan sonra ərz edeyim ki, bərəks bunlar eləyə bilər, nə mələdən istifadə, o qəzalardan istifadə eləsinlər ki, qəşək qan itildilər. Təmizləyir qanı. Quşların, ənvar quşların və qollən cücə kebabdır. Və toçu vaqan cücə kebab olsa da, xodə balığında, toyuğun da iradı yoxdur. Vəli, o iki çəkillər məmulən toyuğu çəkillə bu cüzə kebaba. Və xodə cüzə kebab əgər istifadə edə bilirsə vaqən cüzə o çox faydalıdır. Daha yaxşı. Yəni toyuq ətinin o şəkildə bişirilib yeyilməsi daha yaxşıdır. Bəli. Kebab olunan əti. Ondan sonra ayrı bizə tadan şəhər pərhiz eləyələr. O meyvəcatdır ki, çox soyuqluq olar. Soyuqluq nədirədən? Kahıdı, düzü meyvəcə və səbzə. Kahıdı. Çox tərəl zatlar, səbzicat var ki, istiliq olarlar. Vəli bunların içində, məsələn, kahı soyuqluqdır. Hətmən bundan pərhiz eləsinlər. Ondan sonra huludur, bu cür meyvələr ki, soyuqluqdur. Mozdur, əmbədir bunlardan da. Mozu əmbə, əlbəttə, bunlar istiliqdirlər. Amma çünki qəlizdə ona görə gəlir bundan. Pərhiz. Bir də doktor, moz, banan, əmbə, bu meyvələr tropikal meyvələrdir. Yəni, o isti məntəqələrin meyvələridir. Bəli. Bəlkə də bu bizim kimi, məsələn, Azərbaycan əhalisi üçün bir o qədər də uyğun
meyve olmayan. İndi hava nəqliyyat şəraiti elədir, rahatlıq da dünyanın o başından bu başına meyvə gətirilir. Özə çox bahalı olur hər halda, tamaşaçılarımız yaxşı bilirlər. Amma bəlkə də o məntəqənin iş cəmaatının o təbiətinə uyan bir şey deyil. Bəli. Bizim mənatik çox fərqlidir, o şey deyilir. O yerlərdə ki, isti çoxdur, bunlarda təhlil məvad yuxarıdır. Yəni, maddənin təhlil deyərik biz hala tibbi sünnətdə yuxarıdır. Bəli. Bunlarda çox maddələr təhlil gedər və bedun incə müşkil icad eləyə. Bax, ələn məsələn biz MS-nə xoşluğu. Bəli. Xəstələri. Əsəb sisteminə vardır. Xub, bu bilirik ki, bir dənə məntəqi mütədildə yuxarı olar, çox olar. Mənatiki ki, Koreya zəminin o mütədil məntəqələrində ki, İranda o qismətlərdə təqribən, bunlarda çoxlu olar. Nə isti tərəflərdə çox olar, nə çox soyuq tərəflərdə çox olar. O səbəbi bəllidir, doktor. Səbəb dəqiqən müşəxxəs deyil, nə mənədir. Və istəyirəm bu deyəm ki, məntəqə çox mühümdür. Bəli. Qəza yemaqları da siz deyən təkcə, bunlar isti məntəqə. Məsələn, xurma. Xurma ki, biz burada deyirik istifadə olunmasın. Bizim İranın cunub məntəqələrində istifadə olsa heç müşkülü xas icad olmaz. Çünki oranın cəmatının əslən, oraların meyvələridir. Bəli, oraların meyvələridir. Eləyə bilərlər rahatçılıqla istifadə. Ələ məsələn, çox zatlar Hindistanda istifadə olunur. Müşkülü az icad olur. Çünki Hindistan məntəqəsi burayı ilə fərqi. Hər sən ki, çox yaxınlıqlarda vardır. Vəli, xob, ora üçün İranın o cənub bölgəsinə daha çox yaxın, daha basın. Pəs bunlar gərək çox diqqət olunur. Ondan sonra ləbəniyyat. Ləbəniyyatda biz çox ruhi pənir. Süt məhsulat, bəli. Pənir və yod. Bunlar da çox pərhizgəh olunur. Bəxsus bunların ikisindən gərək çox pərhiz olunur. Ondan sonra ayrı bir zatlardan ki, vardır, balıqdır. Balıqla toyuq gəl həm zaman istifadə olunmuyor. Kollən bir dənə pişnihat ki, bu cür mərzlərə. Kollən dəri xəstəliklərdə və bəxusus bu ala mərzlərdə. Ənvai müxtəlifi qəzabı həm istifadə eləməsinlər. Əgər də istifadə eləsiniz, bəxusus neçə cürə əti bir yerdə istifadə. Hətta qırmızı ətinin ağ ətdə bir yerdə istifadə eləməsinlər. Məxsusən balıqla toyuqun. Balıqla toyuq bir bədii qəzada yemək olsa, yiyilsə, bu da çox müşkül icad edər. Bəli. Qəbilən demişik ki, sərin su, buzlu su istifadə olunmasın və su və ayrı mayiat qəbləz qəza, vəsəti qəza və bədəz qəza istifadə olunmasın.